Meşə fondu sahələrində fındıq, qoz, şabalıd kimi aqromeşə massivlərinin salınmasına start verilib. Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev bildirib ki, məqsəd ekoloji, təmiz və ixrac yönümlü məhsulun tədarükünü artırmaqdır. Nazirliyimiz tərəfindən də ərzaq təhlükəsizliyinin təmin olunmasına tövbə olaraq son illərdə meşə fondu sahələrində fındıq, qoz, şabalı, zeydun və digər meyvələr kimi ixrac yönümlü aqrameşə massivlərinin yaradılmasına start verilmişdir. Belə islahatların məqsədi kənd təsərrüfatı məhsullarının istehsalında davamlılığı təmin etmək, iqtisadi səmərəlik əmsalını yüksəltmək, əhalinin keyfiyyətli ərzaq məhsulları ilə təmini ilə yanaşı kənd yerlərində sosial şəraitin yaxşılaşdırılmasına nail olmaqdır.